Böyük Britaniya ve Şimali İrlandiya Birleşmiş Krallığının Azerbaycandaki fevqalada ve səlahiyyətli səfri James Sharp Müdafiə Naziri Zakir Həsənovla görüşüb. Görüş zamanı Britaniya səfiri vətən müharibəsində qazanılan qələbə münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Səfir hərbi texniki sahədə əməkdaşlığın genişləndiriləcəyini qeyd edib. Eləcə də Britaniya hökuməti işğaldan azad edilmiş ərazilərin minalardan və partlamamış döyüş rüsatlarından təmizlənməsinə yardım göstərəcəklərini vurğulayıb. Səfir onu da bildirib ki, bütün sahələrdə əməkdaşlığın inkişafı üçün səylərini bundan sonra da əsirgəməyəcəklər. Qeyd edək ki, BMT Təhlükəsizlik Şurasının daimi üzvü olan 5 ölkədən yeganə Britaniya oldu ki, bu müharibəyə vətən müharibəsi və nəticəsinə isə qələbə adını verdi. Azərbaycan xalqını da bu münasibətlə təbrik etdi.